Bu ilin birinci rübündə Xəzərin Azərbaycan sektorunda yerləşən Azərçıraq Günəşli Neft Qaz Yatağları blokundan SOKAR'a əsasən Səngəçal terminalı, həmçinin neft daşlarındakı qurğu vasitəsilə 0,7 milyard kubmetr səmt qazı verilib ki, bu da 2019-cu ilin müvafiq göstəricisi ilə müqayisədə 40% çoxdur. Qeyd edək ki, Azərçıraq Günəşli'də hasil edilən qazın bir hissəsi SOKAR'a təmənnasız verilir. Azərçıraq Günəşli'də hasil edilən səmt qazın payı bu ildə biraz bu ilin birinci rübündə biraz artıb. Lakin bu artım əlbəttə ki nisbidir, çünki Azərçıraq Günəşli'də ümumilikdə hasilat təqribən tədricən azalmaqdadır və yaxın illərdə biz gözləyirik ki, başqa yataqlardan olan hasilat bunu azalmasını kompensasiya etsin. Azərçıraq Günəşli'də çıxarılan səmt qazı bir qayda olaraq Dövlət Neft Şirkətinə verilir. Sonra hasilatçılarla bağlanan deməli, sazişin şərtləri belədir. Birinci rübdə onun artmasının əsas səbəbi budur ki, səmt qazın hasilatı daha çox təftiş və digər işlər aparılanda artır. Çünki normalda həmin yataqda səmt qazı, yəni Azərçıraq Günəşli'də səmt qazı təkrar quyulara vurulur. Yəni hasilatın, neft hasilatının stabil səviyyəsini stabil saxlamaq üçün təkrar quyulara vurulur. Lakin razılaşmamıza əsasən Azərbaycan üçün qaz daha çox qış aylarında lazım olduğu üçün məhz ilin 4-cü və 1-ci rübündə Azərçıraq Günəşli'də əsas bu tipli işlər aparılır və məhz bu aylarda, yəni qış aylarında Azərbaycana oradan daha çox. Xatırladaq ki, BP-nin Azərbaycanda apardığı əməliyyatlar üzrə 2020-ci ilin 1-ci ikonlarına görə dərc etdiyi hesabatı istinadən verdiyi məlumata əsasən, ötən il ərzində Azərçıraq Günəşli'dən SOKAR'a gündə orta hesabla 7,9 milyon kubmetr qaz verilib.